Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Mən Gülər Orcova, Fes Akademinin riyaziyyat müəllimiyəm. Bugün sizinlə birlikdə trigonometriya mövzusuna aid olan 5 sualın izahına baxacağıq. Hansı ki, bu suallarda biz deməli müəyyən trigonometrik düsturlardan istifadə etmiş olacağıq. Lakin sualların izahına başlamazdan öncə xatırlatmaq istəyirəm ki, sizlər də bizim dərslərimizdən faydalanmaq istəyirsinizsə, bax ekranda gördüyünüz 077 598 38 00 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İndi isə başlayaq suallarımızın izahına. Yazıb kosinus 10 çıxılsın kosinus 30 dərəcə. Biz bunu deməli fərqdən hasilə çevirsək olacaq -2 vurulsun sinus. Baxın 10 dərəcədən 30 dərəcəni çıxsaq 20 və yarıya bölsək eləyəcək -10 dərəcə. Vurulsun sinus 10 dərəcənin üstünə 30 dərəcəni gəlsək 40, 2-yə bölsək o da 20 dərəcə. Deməli, hansı düsturdan istifadə etdim? Kosinus alfa çıx, kosinus betanı çevirdim hasilə. Burada isə tangens 10 dərəcəni yaza bilərik ki, sinus 10 dərəcə bölünsün kosinus 10 dərəcə. 10 dərəcə. Aha. Üstə gəl, tangens 40 dərəcəni isə yaza bilərik ki, sinus 40 dərəcə bölünsün kosinus 40 dərəcə. Bərabərdir. Bax, buradakı sinusun içərisindəki mənfi keçir, burada qarşıdakı mənfini itirir. Yəni, mənfiyə müsbət edir. Baxın, bu burada itdi. Yuxarıda sadəcə qalır 2 sinus 10 dərəcə vurulsun sinus 20 dərəcə. Bunu da belə yazırıq. 2 sinus 10 dərəcə vurulsun sinus 20 dərəcə. Vurulsun. İndi bax, bunu ortaq məxrəc götürsəz nə olar? Kosinus 10 dərəcə, kosinus 40 dərəcə olacaq. Ortaq məxrəc götürəndə. Amma kəsr xətti bölməni bildirdiyi üçün o tərsinə çevrilir, qalxır surətə. Olur kosinus 10 dərəcə. Deməli, vurulsun kosinus 40 dərəcə. Bəs məxrəcə nə yaranır? Sinus 10 vurulsun kosinus 40. Onu buraya yazıram. Sinus 10 dərəcə vurulsun kosinus 40 dərəcə. Üstə gəl, indi bunu buna vurursunuz. Bax, olur sinus 40 dərəcə vurulsun kosinus 10 dərəcə. Diqqətlə baxın. Sinus 10, kosinus 40, üstə gəl. Sinus 40, kosinus 10. Bu bizə nəyi xatırladır? Bu bizə sinusun alfa üstə gəl betasını, yəni sinus 10 dərəcə, üstə gəl 40 dərəcəni, 50 dərəcəni xatırlatmış olur. Bu da bərabərdir. Bax, diqqətlə baxsaq, 2 sinus 10 dərəcə, fikir verin bu hissəyə. Bax, 2 sinus 10 dərəcə, kosinus 10 dərəcə. Bu bizə sinus 2 alfanı xatırladır. Bəli, yazıram sinus 2 dəfə 10 dərəcə, yəni 20 dərəcə. Bir dənə burada sinus 20 dərəcəmiz var. Vurulsun sinus 20 dərəcə. Amma bura diqqətlə baxsaq, siz sinus 50-ni kosinus 40 kimi göstərə bilərsiniz. Çünki 50 dərəcə ilə 40 dərəcə tamamlayıcı bucaqlardır. Yəni, toplayanda 90 eləyir. Ona görə sinus 50 elə bərabərdir kosinus 40-a. Bunlar ixtisar gedir. Sinus 20-ni də sinus 20-yə vuranda düzgün cavab sinus kvadrat 20 dərəcə alınmış olur. Yəni, testimizin doğru variantı olur C bəndi. Keçək növbəti suala. Baxırıq burada ikinci sual. Yazıb ki, kosinus 92 dərəcə, kosinus 2 dərəcə. Bunlar arasında vurma var. Üstə gəl 0,5. Bunu 2-də 1 kimi yazacağım. Sinus 4 dərəcə, üstə gəl 1 ifadəsinin qiymətini hesablayın. Bunu kosinus alfa vur kosinus beta düsturundan gəlin çevirək. Deməli, cəmi. Yəni, 2-də 1 olacaq burada mötərizə daxilində. Bir dəfə cəm yazmalısınız. 92 üstə gəl 2. Olur 94 dərəcə. Bir dəfə də fərq yazmalısınız. 92 çıx 2. O da eləyir 90 dərəcə. Kosinus, deməli, kosinus 90 dərəcə. Və bunu bağlayırıq. Üstə gəl 2-də 1 sinus 4 dərəcə. Üstə gəl 1. Bu da bərabər. Kosinus 90 0 eləyir. Deməli, bunu nəzərə almırsınız. 2-də 1-i kosinus 94-ə vurub açanda elə 2-də 1 kosinus 94 eləyir. Amma 94 dərəcəni çevirmə düsturu vasitəsilə kosinus 90 üstə gəl 4 dərəcə kimi yazırıq. Digərlərinə dəymirik. 2-də 1 sinus 4 üstə gəl 1. 2-də 1 sinus 4 dərəcə üstə gəl 1. Bu da bərabərdir. Bax, diqqətlə baxsaq. 90 dərəcədə ad dəyişir. Olur 2-də 1 sinus 4 dərəcə və 94 dərəcəli bucaq ikinci rübün bucağı olduğu üçün ikinci rübdə kosinus mənfidir. Bunun qarşısına bir dənə belə mənfi atırsınız. Qalanını köçürdürsünüz. Üstə gəl 2-də 1 sinus 4 dərəcə üstə gəl 1. Bax, fikir verin. Müsbət 2-də 1 sinus 4 dərəcə, mənfi 2-də 1 sinus 4 dərəcə. Bunlar əksdir. Deməli, bir-birindən islah olunur. Sadəcə düzgün cavab 1-ə bərabər olmuş olur. Ona görə ikinci sualı testimizin düzgün cavabı olur G bəndi. Keçək növbəti suala.
Baxırıq burada üçüncü sual. Üçüncü sual deyir ki, verilən bu ifadənin qiymətini hesablayın. Baxın, kök altda 2 olduğu kimi qalır, vurulsun. Biz bunu cəmdən keçirik hasilə. Cəmdən hasilə keçəndə 2 bir dəfə toplayıb yarıya bölürsünüz. Kosinus. 57-nin üstünə 33 gələndə 90, yarıya böləndə 45. Vurulsun. Bir dəfə də bir-birindən çıxıb yarıya bölürsünüz. 57-dən 33 çıxanda 24, yarıya böləndə 12 dərəcə. Məxrəcdə sinus alfa vurulsun sinus bettanı çevirirəm fərqdən, üzr istəyirəm, hasildən fərqə. Olur 2-də 1 vurulsun. Deməli, burada olacaq kosinus 39-dan 51 çıxanda mənfi 12 eləyir. Amma kosinusa mənfi təsir etmədiyi üçün sadəcə elə 12 kimi yazırsınız. Çıxılsın kosinus, bir dəfə də toplayırsınız. 39-un üstünə 51 gələndə o da eləyir 90 dərəcə. Bu da bərabərdir. Kök altda 2 vuranda 2. Bu eləyir 2 kök altda 2. Kosinus 45-də kök altda 2 bölünsün 2 alır. Kosinus 12-yə də dəymirəm. Aşağıda kosinus 90 0 getdi. Bunu da 2-də 1 kosinus 12 kimi yazsaz. Baxın, kosinus 12-lər buradan ixtisar gedir. Bu 2 ilə bu 2 ixtisar gedir. 2 kök altda 2-də kök altda 2-yə vuranda 2 vurulsun 2, yəni 4-ə bərabər olmuş olur. Üçüncü sualda testimizin düzgün cavabı olur C bəndi. Keçək növbəti suala. Baxırıq burada dördüncü suala. Deyir ki, alfa bərabərdir pi bölü 8 olarsa bu ifadənin qiymətini tapın. Həm yuxarını, həm aşağını cəmdən keçirəcək hasilə. Olur 2 vurulsun sinus. Alfanın üstünə 3 alfa gələndə 4 alfa, yarıya bölürsünüz 2 alfa. Vurulsun kosinus. Alfadan çıxırsınız 3 alfanı mənfi 2 alfa, 2-yə böləndə mənfi alfa. Amma mənfi təsir etmədiyi üçün elə alfa yaza bilərsiniz. Həmçinin məxrəcdə 2 vurulsun kosinus. Alfa ilə 3 alfanı toplayırsınız 4 alfa, yarıya böləndə olur 2 alfa. Vurulsun kosinus. Alfadan 3 alfanı çıxanda mənfi 2 alfa, yarıya böləndə mənfi alfa eləyir. Onu da alfa kimi müsbət yaza bilərsiniz. Çünki niyə görə? Kosinusa təsir etmir. 2-lər ixtisar gedir, kosinus alfalar ixtisar gedir. Sinus 2 alfanı kosinus 2 alfaya böləndə düzgün cavab tangens 2 alfa alınır. Və sizə də alfanın qiyməti verilibsə, gətirib yerinə qoyursunuz. Yəni, tangens 2 dəfə pi böl 8, hər tərəfi 2 ixtisar aparıram, olur tangens pi böl 4. Yəni, 45-də də tangens hansı qiyməti alır? Düzgün cavab 1 qiymətini almış olur. Yəni, 4-cü sualda testimizin doğru variantı olur B bəndi. Keçək növbəti suala. Və nəhayət baxırıq 5-ci suala. 5-ci sualda baxın, sinus 0,5 pi yazıb. 0,5 pi elə pi bölünsün 2 deməkdir. Yəni 2-də 1 pi deməkdir. Bax, belə təsəvvür edin. İndi buna pi bölünsün 2 kimi baxsaz. Baxın, pi bölü 2-də 90-da ad dəyişir. Düzdür? Bu olacaq kosinus. Gəlin buradan yazaq. Kosinus x və gəlib düşür ikinci rübə, ikinci rübdə sinusu müsbətdir. Deməli, bunun işarəsi müsbət olacaq. Sonra, pi-də ad dəyişmir, bu kosinus 3x qalır. Amma, gəlib ikinci rübə düşdüyü üçün, ikinci rübdə kosinus mənfidir. Deməli, bu mənfi olacaq. Bölünsün. Burada da olur 1 çıxılsın, kosinus təsir etmir də buna. Elə bu kosinus 2x olmuş olur. Mənfi təsir etmir. Bərabərdir. Aha, burada bir dənə çıxılsın. Çıxılsın 2 kosinus x var. Aha, bərabərdir. Baxın, kosinus x çıxılsın kosinus 3x çevirirəm hasilə. Olur mənfi 2 vurulsun sinus. X-dan çıxırsınız 3x-i mənfi 2x. Bölürsünüz 2-yə eləyir mənfi x. Vurulsun sinus. X-in üstünə 3x gəlirsiniz 4x. 2-yə bölürsünüz eləyir 2x. Məxrəcdə 1 çıxılsın kosinus 2x-in sinusdan olan açılış. Bilirsiniz ki, 3 açılışı var. İndi məsələdə, misalda bizə hansı daha sərf eləyirsə, hansı daha həllindən kömək eləyirsə, onu yazırsınız. Yazırsınız 1 çıxılsın 2 sinus kvadrat x. Və çıxılsın 2 kosinus x. Bu da bərabərdir. Baxın, bu mənfi təsir edir bura, mənfiləri itirir. Qalır 2 sinus x vurulsun. Bu sinus 2x-in də gəlin açılışını yazaq. Sinus 2 alfa kimi. Olacaq 2 sinus x kosinus x bölünsün. Bu mötərizəni açanda 1 çıx 1 olacaq. Bu itəcək. Mənfi mənfiyə təsir eləyəcək. Müsbət 2 sinus kvadrat 2 sinus kvadrat x olacaq. Və çıxılsın 2 kosinus x. Bu da bərabərdir. Baxın, 2 ilə 2-ni ixtisar aparırıq. Sinus x-i sinus x-a vuranda sinus kvadrat x eləyir. Bunlar gedir. Yuxarıda sadəcə 2 vurulsun kosinus x qalır. 2-ni vuranda kosinus x-a elə 2 kosinus x eləyir. Burada da çıxılsın 2 kosinus x varsa, deməli, eyni ifadəni bir-birindən çıxanda düzgün cavab 0-a bərabər olmuş olacaq.
Deməli, 5-ci sualda testimizin düzgün cavabı olur B bəndi, B variantı. Belə, bu da bizim 5-ci, yəni sonuncu sualımızın izahı idi. Uşaqlar, siz bu tipli, yəni sualları, testləri həll etmək istəyirsinizsə, ümumiyyətlə trigonometriya bölməsinə aid olan bütün düsturları əzbər bilməlisiniz. Yəni orada olan bütün düsturlar, sonra trigonometrik tənliklərə aid olan qaydalar, yəni çalışın ki, onları əzbər biləsiniz. Nə qədər yaxşı bilsəz, o qədər sizə testin həllində, yəni sürətli həll etməyinizə bir o qədər də yaxşı kömək göstərmiş olacaq. Belə, və son olaraq yenə xatırlatmaq istəyirəm ki, sizlər də bizim dərslərimizdən faydalanmaq istəyirsinizsə, bax ekranda gördüyünüz 077 598 38 00 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Videonu bəyənmək və kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.